Deyir özüm ailəmə elə deyir. Məsəl üçün sizdən qabaq mən dediyim sözlərin heç birini eləmir. Bura gəlib gedəndən sonra, Eləyir. hə, indi bir həkim cips yemək. Hələ nə gərək bir 8 gün gəlib. Hələ keçən dəfə atası kalbasa atacaq. Elə qışqırır ki, kalbası niyə aldım? Mamama şeylər demiş, kalbası aldım. Kalbası almaq olmaz. Qonşuya da deyir ki, siz də almayın kalbasa, kalbasa biz Telefona da yeyək. baxmır, yanımda. Müştəriylə baxır. Yox, bizə gələn nəticəsi var. Mən onu deyirəm. Yəni biz sıfırda olanı sizə deyirik. Yox, Yəni yox. bizdən sonrakıları yox. Hə. Korreksiya, yəni nələr ki korreksiya olunub onlar deyirik. Madalena gəl sağ sürprizim var. Mən yuxudan yeni durmuşam. Deyirəm ki, ya sürpriz var. Ana gəl çox sevincəsən ki, amma ədyalı tərs üstünə qoymuşam. Amma gedəndə gördüm eyni məni kimi. Məsəl üçün üstünə örtdüyünü qatlayıb balınızın altına qoyub. Heç diqqətlə fikir verin. Birinci balınızın altına qoyub, sonra yerini yığıb təzədən öz yatdığı, soyunduğu paltarı təzədən balışının altına yığıb, badişkasını. Təzədən balınızını qoyub, gəl çağırır ki, bax, qardaşına deyir sən də yığ, onda 3 yaşı var. O da yığa bilmir, qışqırır ki, müəllim deyir ki, yığ. Şahı elə deyir. Hə. Deyirəm sən də onun boydan, əmi yerini yığıb.